Mağazada satılan ət hardan və necə gəlir? Bu sual xüsusilə son günlər hamını düşündürür. Biz də bugün Araz supermarketlərdə satılan ətlərin keyfiyyətinin və təhlükəsizliyinin necə təmin olunduğunu yerindəcə öyrənəcəyik. Hazırda biz Araz supermarketlər şəbəkəsinin ət tədarükünü həyata keçirdiyi kəsim məntəqəsindəyik. Burada kəsimdən öncə hər bir heyvan mütləq kliniki baytar yoxlanışından keçirilir və yalnız sağlam heyvanların kəsilməsinə icazə verilir. Kəsim prosesi Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssislərinin iştirakı ilə həyata keçirilir. Kəsim məntəqəsinə daxil olan iri-buynuzlu və xırda-buynuzlu heyvanlar öncədən baytarlıq şəhadətnaməsinə uyğun yoxlanılır, infeksion və invazion xəstəliklərə qarşı peyvənd olunması müəyyənləşdirilir. Heyvanlara kliniki baytarlıq baxışı keçirilir. Onların dəri örtüyünün, baş nahiyəsinin klinik müayinələri aparılır və hərarəti ölçülür. Yalnız sağlamlıq göstəriciləri uyğun olan heyvanlar kəsimə buraxılır. Artıq kəsim otağındayıq. Burada ətlər tam gigiyenik şəraitdə, qida təhlükəsizliyi tələblərinə və İslami qaydalara uyğun olaraq kəsilir. Kəsilmiş heyvanların limfa vəzindən müayinə üçün analizlər götürülür. Onlar yoxlandıqdan sonra xəstəliyin olub-olmaması aşkar edilir. Müayinədən keçirdiyimiz ət məhsullarının təhlükəsizlik göstəriciləri uyğun olduqda ətlər möhürlənərək logistika mərkəzinə göndərilir. Araz logistika mərkəzinə gətirilən ətlərin keyfiyyəti, sənədləri və çəkiləri bir daha yoxlanılır. Daha sonra onlar satış üçün mağazalara ötürülür. Baytar yoxlanışından halal kəsimə, daşınmadan satış vitrininə qədər Arazda bir məqsəd var. Keyfiyyətli və təhlükəsiz əti siz müştərilərə çatdırmaq. Siz isə könül rahatlığı ilə süfrənizin ətini Arazdan ala bilərsiniz.